Bugün də çox fərqli və maraqlı bir mövzunu müzakirə edəcəyik. Sərbəstlik nədir, çərçivə nədir? Sərbəstlik mütləq mənada ola bilməz. Hər şeyin həddi olduğu kimi sərbəstliyin də həddi var. Sərbəstliyi etməmişdən əvvəl ətrafdakılara, ailəyə, cəmiyyətə xəlal gətirməməlisən. Gənclər düşüncələrində sərbəst olsunlar, geyimlərində yox. Evdə çərçivə var, cəmiyyətdə çərçivə var, lapaqsaqqalın özünün çərçivəsi var. Təsəvvürlə, mən universitetə birdən o qərbdəki universitetin məlumatı şortikinə dərsə gedəm. Mənim uşaqlarım bizə nə qayıram? Deyərəsən, bizi biabır elədi. Televizyada baxırsınız, nə qədər cinayət işləri gənclər tərəfindən. Bu, mən də elə bilirəm ki, həmin o azadlığın nəticəsidir. Müəllim qeyd elədi ki, o sərbəstlikdən cinayətlər törənir. Amma bəzən də qadağalardan cinayətlər törənir. Fikir verirsiniz mi? İnsan üçün azadlığın boğulması qədər ağır cəza yoxdur. Qadağa olmaz. Qadağa üçün insanın şəxsiyyətini alçaldır. Qadağa üçün o insanın azadlığını əlindən alır. Hər şey çərçivədə olsa daha yaxşıdır. Ona görə bizi əhatə edən çərçivə nə qədər genişlənsə də çərçivə daxilindən çıxmaq daha bilir. Sən niyə səsini yüksətdin başqa kişilər əks cinsin nümayəndəsi yanında? O qədər sıxılıb ki, heç kəs öz fikir, ürəyə partlayır bəlkə də onların bu dəqiqə fikir çatdırmamı. Onların yerinə mənim ürəyə partlayır. Avropada qəbul olunubdur. Oğul atası ilə oturur, üzr istəyirəm. Atası ilə oturur, ayağını aşırdır ayağının üstünə, atası ilə başlayır, belə əməlli başlı mübahisə eləmək. Bizdə o qəbul olunmuyor. Deyirlər, nə böyüyü var, nə kiçiyi var, bu nə ailədir.